Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naməlum şəxs qapalı Instagram hesabından Xabarovskdan olan Yar Çılpaq müəllimənin fotosundan şikayet edib və Regional Telegram kanalında erotik kadrlar yerləşdirib. Milli Az bildirir ki, Vlasova və tərəfdaşlar Vəkillər Kollegiyasının sədri Olga Vlasova Lenta.ru ilə söhbətində qeyd edib ki, bu şəxs başqalarının fotoşəkillərini yaydığına görə 200 min rubla 3300 dollar qədər cərimələnə bilər. Xabarovsk nəşrinin məlumatına görə müəllimə qanun pozucularını məhkəməyə verib. Bu halda Vlasovanın sözlərinə görə mülki məcəllənin insanların şəkillərinin hər hansı ictimai istifadəsi, o cümlədən sosial şəbəkələrdə yerləşdirilməsi yalnız bu şəxslərin razılığı ilə baş verməli olduğu maddəsinin pozulması olub. Həmçinin cinayət məcəlləsinin bir maddəsinə görə sahibinin fotosunun onun icazəsiz olmadan yayılması şəxsi həyatının toxunulmazlığının pozulmasıdır. Bu maddə ilə cəza 200 min rubla qədər cərimə, 1 ilə qədər islah işləri 4 aya qədər və ya 2 ilə qədər həbs cəzasının nəzərdə tutub. Lakin praktikada ən çox istifadə olunan maddi cəza və ya islah işləridir. Vlasova deyib, təqsirləndirilən şəxsə hökmün təqsirli olması üçün fotonun cinayət niyyəti ilə dərc edildiyini, dərc edilməsinin işgüzar nüfuzuna xəlal gətirdiyini və ya sahibinə başqa problemlər yaratdığını, şəkillərin intim xarakter daşıdığını sübut etmək lazımdır.